İkinci Qarabağ döyüşlərində iştirak edən Azərbaycan igidlərindən biri də Quliyev Elşən Sədayoğludur. Vətənin bütövlüyü uğrunda qəhrəmanlıqla döyüşən hərbiçimiz ailəsinin yanına geri dönüb. Biz də RSTV komandası olaraq Quliyevlər ailəsini təbrik edib, vətəninə, millətinə layiqlə övlad böyütdüyü üçün təşəkkür edirik. Qədəmlərin mübarək olsun, Azərbaycan oğlu. Bacısı əmanət eləyib vətəni qardaşına Qoru əskərimi xuda keç anamın göz yaşına